İspanyanın cənubunda Benalmadena bələdiyyəsi var. Bu bölgədə çox maraqlı bir məkan var. Söhbət Kalamares-dəki Santa Isabel de Hungría kilsəsindən gedir. Adı çəkilən tikili dünyanın ən kiçik kilsəsi statusunu alıb və 1992-ci ildə planetin ən kiçik kilsəsi şərhi ilə Guinness-in rekordlar kitabına daxil edilib. Kalamares-dəki Santa Isabel de Hungría Kalamares qalasının içərisində yerləşən kiçik bir binadır. 1987-ci ildə tikilən kilsənin sahəsi cəmi 1,96 kvadrat metrdir.